Şuur və sirləri. İnsanı bütün digər canlı və cansız varlıqlardan fərqləndirən şuur sahibi olmasıdır. Bəs şuurumuzun mənbəyi nədir? Əgər cavabınız beyindirsə, yanılırsınız. Çünki beynimiz də stol və ya stəkan kimi atomlardan ibarətdir. Stolun atomları kimi beynimizdəki atomlar da düşünə bilməz. Aydın olur ki, şuurumuzun mənbəyi maddə yox, fərqli bir varlıqdır, yəni ruhdur. Ruhi vəziyyətin beyindən qaynaqlandığına inanan materialistlər, beynin quruluşu öyrənildikcə daha da çıxılmaz vəziyyətə düşürlər. Müasir dövrdə beynində bütün hissələrə aid mərkəzlər təyin edilə bilir. Lakin şuura və ona bağlı xüsusiyyətlərə aid hissə beyində yoxdur. Beyinlə bağlı araşdırmaları ilə tanınan beyin cərrahı Walter Penfield, illərlə davam edən fəaliyyətlərindən sonra ruhun varlığının inkar edilməz həqiqət olduğu qənaətinə gəlmişdir. Ağlı illərlə yalnız beynin bir funksiyası olaraq açıqlamağa çalışdıqdan sonra, insanın varlığımızın iki mühüm ünsürdən meydana gəldiyini müdafiə edən fərziyyəni mənimsəməsinin daha məntiqli olduğu nəticəsinə gəldim. Ağlı beyində baş verən sinir prosesləri əsasında açıqlamağın qeyri-mümkün olduğu, qəti şəkildə göründüyü üçün varlığımızın iki mühüm ünsür, maddə və ruh baxımından açıqlanmalı olduğu tezisini seçmək məcburiyyətində qalıram. Nobel mükafatı almış Oxford Universitetindən elm adamı Roger Penrose, şuur və davranışların yalnız maddənin bir funksiyası olduğunu düşünənlərə cavab olaraq belə deyir. Kiməsə şəxsiyyət qazandıran nədir? Bir yerə qədər bədənini meydana gətirən atomlardırmı? İnsanın şəxsiyyəti atomları əmələ gətirən elektron, proton və digər hissəciklərin azad seçiminə bağlıdır. Bunun belə olmadığını göstərən ən azı iki səbəb var. Birincisi, yaşayan hər kəsin bədənini meydana gətirən material daim dəyişir. Doğulduqdan sonra hər bir hüceyrənin və bədənimizi meydana gətirən maddələrin demək olar ki, hamısı dəfələrlə dəyişmişdir. İkinci səbəbi isə kvant fizikası açıqlayır. Əgər kiminsə beynindəki bir elektron kərpicin bir elektronu ilə dəyişdirilsəydi, sistem əvvəlki kimi tamam eyni olardı. Eyni vəziyyət protonlar və bütün digər hissəciklər üçün də keçərlidir. Əgər kiminsə bədənindəki bütün maddə bu evin kərpiclərinin uyğun hissəcikləri ilə dəyişdirilsəydi, sözün əsl mənasında heç bir fərq olmazdı. İnsanı insan edən xüsusiyyətlərin maddədən qaynaqlanmadığı, bundan asılı olmayan başqa bir varlığın, yəni ruhun mövcudluğu açıq həqiqətdir.